Sözləri İbrahim Dağlaroğlu tərəfdən kəsdi. Bir zaman qanımdan qan verdiklərim. Verdikcə ver dedi, demədi bəsdir. Dost bilib can deyib, can bildiklərim dayanıb qarşımda yolumu kəsdi. Gözümə görsənir hər yan duman, çən, şivə saçlarıma düşübdür ağ dən. Vaxtilə döşümdən süd içib əmən, o həmən qurumsaq döşümə kəsdi. Üzünə taybatay qapı açdığım, dar gündə dalıyca yüyürüb qaçdığım, quş təki yanına hər an uçduğum, axırda tərk edib yanımdan qaçdı. Mən necə can deyib, canı bəsləyib, üstündə yarpaq tək daim əsdiyim, tonlarla evində çörək kəsdiyim, qayıdıb balamın başını kəsdim. Qurtardım canımı pisdən zülümlə. Məni qorxutdular hər an ölümlə. Yaxşılıq etdiyimi dedim dilimlə. Qayıdıb o alçaq dilimi kəsdi. Ömrümü, günümü nankor taladı. Bəxtimə, yığvalıma töhmət caladı. Sinəmin üstündə atəş qaladı. Dedim ki yolumu, dolumu kəsdi. Yatmış nər aslanam, cəsur şirəm mən. Hamıya qaranlıq, gizli sirəm mən. Ziyarət etməli ocaq, pirəm mən. Dinləyin bu səsi, görün nə səsdir. Hər zaman şənimə sağlıqlar deyər. Saxtakar sözlərlə o məni öyəndir. Ən əziz tikəmi evimdə yeyən, bağımda qızıl gül kolumu kəsdi. Sevinci könlümdən eyləyən pərən, gözümə tük olub görsənən kərən, əlimdən həmişə yaxşılıq görən, sonra da qayıdıb əlimi kəsdi. Müqəddəs varlıqdır, Allaha andım. Sanma ki İbrahim olduğumu dandım. Yatmışdım, yuxudan indi oyandım. Sağımda dayanan solumu kəsdi. Sağımda dayanan solumu kəsdi.